5 gün yaşayacaksan dolu yaşa. Doğmalarına, dostuna, ensesine, yakınlarına zaman ettirmesen sevdiğini söyle. Doğmalarına, dostuna, ensesine, yakınlarına zaman ettirmesen sevdiğini söyle. Değin gülün hayat çok güzeldir. Sevmek varsa bu başka alem. Teşekkür ederim. Çok sağ olun. Buyurun eleşin. Ben doğrudan da razıyım bu sözlerle ki hayat çok güzeldir. Ona göre de deyin, gülün, hayattan zövk alın. Akşamınız hayır olsun değerli tamaşaçılarımız. Bu sözlerle ile başladık verilişimize tam bence yerine düştüm. Öyle konaklarımızı da size təqdim etmək istəyərdim. Kristal Qrupunun üzvü müğənni Gülüm bugün bizim qonağımızdır. Axşamınız xeyir olsun Gülüm, hoş gəlmişsiniz. Axşamınız xeyir, can, hoş gününüzə gələk. Təşəkkür edirəm. Daha bir müğənnimiz var, Aysel. Sizi də salamlıram Aysel, hoş gəlmişsiniz. Çox sağ olun, mənə sizi salamlayıram, sizin kollektivi salamlayıram. Ekran qarşısında əyləşən tamaşaçılarınızı salamlayıram. Təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Və hepatolog, endoskopist, gastroenteroloq doktor İlqar Alışov bugün bizim studiyamızdadır. Axşamınız xeyir olsun doktor, hoş gəlmişsiniz. Salam, mən də sizi salamlayıram, bizim qonaqları salamlayıram. İnşallah verişimiz xeyirli keçər və xeyirli axşamlar görərik. İnşallah. Yeri gəlmişkən doktor, qobunu mütləq mən deməliyim. Keçə verişimizdə ilə sizinlə söhbət edərkən öyrəndik ki, siz arada vaxtınız olanda, yəni belə deyək də, vaxtımız olarkən gedirsiniz, vokal dərslər də alırsınız. Amma keçən verilişimizdə biz bildik ki, sən demə sizin müəlliminiz ilə İntiqam Kərimov idi. O da elə söhbət əsnasında getdi bu söhbət, elə sizdən də danışdıq. Çox maraqlı oldu bunu bilmək. Çox da uzun müddətli gedirsiniz. Yox, təzə gedirəm, yəni haradasa bir ay olar, bəlkə də biraz çox.
vaxtımız olduqca. O da intiqam müəllimi, yəni bir yerdə verilişdə olduq. Yəni oradan mən bu həvəsi yaratdım. Dedi ki, gəl qulaq asım səsimə. Gəldi qulaq asdı. Dedim ki, nə deyirsiniz? Dedi ki, yaxşı olacaq. Və bir həvəs yaratdı və ona görə də dedim ki, bir gedim və artıq o mərhələdir ki, artıq mənə deyir ki, gəl bir neçə mahnını məşq eləyək. Yəni siftə səs açırlar, sonra başlayırlar eləmə. Yəni əsas nədir? Əsas odur ki, intiqam müəllimdə olan o pozitiv enerji, o insan elə bir adamdır ki, yəni hər an insanı ruhlandırır. Yəni ki, ruhlandırır ki, qaba gitsin. Hətta mən sizə belə bir söz deyim ki, mənlə bərabər artıq 5 həkim də gedir. Bəli, yəni ki, hamısında belə bir... İndi bu deməkdir ki, həkimlik sahənizi bitirib, yəni söhbət həkimlik sahənizin getmir. Müəllim fəaliyyətində məşğul olacaqsınız. Niyə elə deyirsiniz? Yəni, söhbət ondan gedir ki, bizim mərhum Profesor Topçubaşov güclü bir bəstəkar idi, həm də oxuyurdu. O demək deyirdi ki, öz sənətini qoymuşdum. Yəni, ümumiyyətlə, oxumaq istirahətdir, bir zövqdür. Yəni, relaxdır. Və insanda bir hobbi olaraq. Yəni, indi siz gedib tutalım rayonlarda ağac əkirsiniz də, mən görürəm də bəzində. Biz ağaclar əkmirik, yox, buna aydınlıq gətirəcəm. Heydər Əliyevin 100 illiyi ilə əlaqədər ağac əkmə aksiyası var ki, biz dövlət reklam agentliyi olaraq çalışdığım bir agentliydi ki, bir çox rayonlarda, regional reklam idarələrimizdə bunu həyata keçiririk. Əgər bunu nəzərdə tutursa, bəli, bundan gedir söhbət ağac əkmə. Siz orada görürsünüz ki, yəni bu mən hobbim deyil, mən heç ağac əkməmişim. Və orada da iştirak edirəm, mən bunu PR olaraq, PR şöbəsi olaraq onu işıqlandırıram. Mən bildim siz nədən danışmaq istəyiniz, yəni amma mənim diqqətim başqa yerə yönləyəcək doktor. Mən düşünürəm ki, yəni bunu bir hobbi kimi baxırsınız müğənləyə, yoxsa siz də bunu davam etmək istəyərdiniz, harcısa oxumaq? Yox, söhbət hobbidən gedir təbii olaraq ki, yəni və hətta həmişə bir misal çəkirlər, deyirlər ki, Julio Iglesias 48 yaşında ilk dəfə səhnəyə çıxıb da. Yəni, o vaxta qədər məşhur futbolçu idi, yəni siz özünüz də bilirdiniz, amma sonradan artıq başladı oxumağa və səsi oldu. Söhbət getmir ki, təbii olaraq ki, mənim də hardasa elə bir səsim ola bilsin olsun. Amma həyatdır da və bir də əsas profesional olan yerdə hər kəs gərək öz işin profesional olsun. Amma təbii olaraq ki, yəni mən bayaq da demək istəyirdim ki, tutalım var bizdə həkimlər hansı gedirlər, işdən sonra tutalım öz bağlarında ağac əkirlər, bəzilər gedirlər balıq tutmağa və s. Yəni ki, bir hobi kimi baxırlar. Mən çox istərdim ki, hətta fortepianada da yaxşı öyrənim. Ümumiyyətlə, bizim ailəmiz, mən özüm oxuduğum məktəb, yəni o həm idman, həm musiqi məktəbi idi. Biz onu görürdə həmişə keçirdik və bizim evdə həmişə rayal dolu, fortepiano dolu və s. Yəni ki, mən bunun altında böyümüşəm. Anladım. Uğurlar sizə, doktor. Söhbətimizi də gülümlə davam etdirmək istəyərdim. Neçə ildə kristal qrupundasınız? 7 il yarım olmuşum. Ay, maşallah. Yəni, 8 il. Və tək fəaliyyət göstərmək hələ heç vaxt ağızdan keçməydin mi? Yox, mən zatən ondan öncə tək fəaliyyət göstərmişəm, 7 il yarımı qrupda olmuşam və ondan sonra da tək fəaliyyət göstərim. Amma eyni zamanda da o qrupda fəaliyyətinizi davam etdirirsiniz. Kristal qrup vəzim çoxdan dağılıb. Yoxdur qrup. Artıq üzvlər yoxdur, bəs mən nəyə bilirdim ki, yeni bir tərkib var idi? Ondan sonra stop qrupu yaratdı Mədinə xanım. Sonuncu, yəni siz oldunuz tərkib? Yoxsa sizdən sonra da dəyişildi? Yox, məndən sonra da dəyişildi. Dəyişilir? Bəli. Deməli, tez-tez dəyişilirdi. Və sizə daha rahat necədir tək fəaliyyət göstərmək, yoxsa qrup tərkibində? Qrup tərkibində bilirsiniz necə idi? Yəni, sən heç bir əziyyəti çəkmirsən, hər bir şeyi, Mədinə xanım bilirsiniz ki, kişi kimi xanımdır. Hər bir şeyi o öz üzərinə götürmüşdü və bütün... belə deyək də, o ağır etaplardan o çətinlikləri o öz çiyinlərinə almışdı. Biz isə gedib hazıra nazir belə deyək. Amma solo elədi ki, hər bir şeyi özün, bəli, hər bir şeyin əziyyətini özün çəkirsən. Məsələn, qrupda olanda biz bir çox çirkinlikləri görmürdüksə, artıq o çirkinlikləri görmə məcburiyyətindəyik. Yaxşı, Aysel, bəs sən neçə ildir müəllim fəaliyyətində məşğulsan? Mən 12 ildir. 12 ildir, maşallah. 6 il fəsil elədim.
Allah bütün balalar korusun. Ana oldum. Allah. Ay, ne güzel. Allah korusun. Allah bütün balalar korusun. İndi de başlamışıq da inşallah yaxşı olar. Yeniden başlamışıq. Bəzən olur ki, deyirlər ki, mən kariyerə daha üstünlüyü tuturam. Ama siz həmin anda yani kariyerinizi stop edib, analıq hislərini belə deyirdi, yaşı və zövq alırdınız. 13 il uşaq həsrəti çəkən anaya necə stop deməsin? Ay, nə maraqlı. 13 ildən sonra övladınız dünyaya bəli, gəlir. Bəli. Və siz tamamilə özünüzü uşağa həsr elədiniz. O qədər yəni sevincliydiniz. Çox. Mən arzu edirəm ki, bütün xanımlarımıza Allah o sevinc hissini nəsib etsin. Doğrudan da gözəl hissdir ana adını qazanmaq, ana hissini duymaq. Bəli. Və daha sonra necə oldu? Bəs yenidən bura qayıtdınız müğənnilik fəaliyyətinizə? Onsuz da qayıdacaqdım da. Prostu ki, amma biraz gec qayıtdım, düzdür. Amma şükür bugünə. Doktor, bəzən ağızdan gələn qoxu elə məhz mədə ilə əlaqəli olur. Bilmək istəyərdim ki, bu qoxunu yaradan səbəblər nədir? Əslində olsa, ağızda qoxu böyük bir problemdir və əsas problemin də mahiyyəti ondan ibarətdir ki, yəni bu qoxu olan insanlar 90% onu heç hiss etmirlər. Hiss etmədiyinə görə nadir halda görürsünüz ki, əsasən də Azərbaycan mentalitetini götürsək, yəni ər arvada demir, və yaxud da həyat yoldaşı öz həyat yoldaşını İnsan demir, qız anasına demir, oğul atasına demir, ata oğula demir və s. və belə də yəni bir-birlərinə zülüm verə-verə gedirlər. Amma əslində qalsa, bəli, o böyük bir problemdir və ağızdan qoxunun bəli səbəblərdən biri həm mədə xəstəliyi olmaqla bərabər, həmçinin də ola bilər ki, yəni olsun ağız boşluğunda. Ona görə bizə müraciət eləyəndə biz ilkin olaraq nə edirik? Yəni deyirik ki, birincisi soruşuruq, görürük ki, havaq bunu hiss edir. Əgər deyirsə ki, artıq mən özüm bunu hiss edirəm, onda biz deyirik ki, yəni iyinin, yəni laxt yumurtanın iyisi gəlirsə, o deməkdir ki, bu mədədən və yaxud da 12 barmaq öt kisəsindən qaynaqlana bilər. Yox, əgər deyirsə ki, belə üfiniyyətli bir iyidirsə, çox güman ki, bu diş xəstəliyidir də, yəni diş ətinin xəstəliyində, yəni paradontoz, eşidmişsiniz də, paradontozda olur və həmən insanı xahiş edir ki, diş dibinin nahəsini göstərsin və biz görürsə, əgər diş dibinin nahələri açıqdırsa, o deməkdir ki, burada paradontoz xəstəliyi var və yaxud da karis və digər xəstəliklər olur, hansında ki, bu baş verir. Bu COVID dönəmindən sonra təəssüf ki, bu antibiotik terapiyaları və s. immun sistemi o qədər zəiflətdi ki, artıq biz bunu görürük qida borusuna. Və qida borusuna düşən göbələyin çox pis iyisi olur əslində qalsa. Və onun xüsusi bir iyisi olur və insan ondan əziyyət çəkir və uzun müddət ona qarşı bir mübarizə apara bilmirsə, əsasən də bu onkoloji xəstələrdə daha çox görsənir ximioterapiyadan sonra. Görürsən ki, başlayır demək ki, mənim boğazım qıcışır. Və yaxud da siz görürsünüz ki, bəzi insanlar şikayət edirlər, deyirlər ki, elə danışam, öskürürəm, öskürürəm, nəyəsə öskürək gəlir. Rözi söyüxdaməm yoxdur, amma öskürəyim gəlir. O deməkdir ki, o həmin nahədə, yəni boğaz nahəsində yenə də göbələ əmələ gəlib və həmin o şikayətlər əmələ gəlir. Və təbii olaraq ki, həmin zaman biz endoskopla girib yoxlayanda biz görürük ki, bəli, orada dalım var və sizə deyim ki, göbələyə tək olaraq dırnaqda və yaxud da tək olaraq bağırsaqda baxmaq lazım deyil. Yəni ki, göbələk düşübsə bədənə, o deməkdir ki, immun sistem zəifləyir. Söhbətimiz davam etdirəcək, doktor. Çünki hazırda bizim reklamlarımız var ki, biz reklamların vaxtıdır. Gelenden bir tanem, sevinir
eşidirsən məni, səni sevirəm. Ölüm gələnə qədər səninləyəm mən. Ömrümün sonuna qədər səninləyəm mən. Təşəkkür edirəm, çox sağ olun. Və istəyərdim ki, elə mahnı haqqında da danışaq. Buyurun, əyləşin. Vəli, ilk növbədə mahnının müəllifləri kimlərdir? Söz musiqi Arif Səlimov. Mən illərdir o bəstəkarla işləyirəm. Yəqin ki, tanıyırsınız. Aranjman Ağazaman Salamzadə. Hər ikisini burdan salamlayıram. Allah canlarını sağ eləsin, ruzularım bol eləsin. Amin. Cümləmizin, belə deyək. Yaxşı, sizin repertuarınızda daha çox lirik mahnılar üstünlüyü verirsiniz, yoxsa fərqi olmaz? Fərqi yoxdur, yox. Xalq mahnıları, lirika. İndi daha çox, məsələn, mən fikir vermişəm ki, bura gələndə görürəm də, daha çox çalışırlar ki, biraz dinamik bir mahnılar səslənsin ki, toy bazarına da çıxa bilsinlər. Yəni, bilirsiniz ki, toyda şən mahnıları bilmək daha çox sevirlər. Repertuarlarımda var. Var, var. Toy mahnısı da var. Şanson da var. Şanson da var. Yeri gəlmiş ki, niyə elə deyirsiniz? Şansonu çox adam sevir. Yəni, belə tərəddüd edəlisə, elə bir ki, deyim, ya deməyim. Az məclislər, yəni, gedirəm də şanson istəyirlər. Xanımın səsi xriplidir şansona, bolə Uspenskaya. Və ona daha çox vərqi olur. Və yaxşı, gülüm, sənin repertuarında necə? Hansı mahnılar daha çoxdur? Estradnik, amma ki, yəni, artıq məcburən oxuyuruq da hər bir mahnıları oxuyuruq, istər 6-8-də olsun, yəni xarici, rus, ingilis, yəni bir çox dillərdə. Bəs lirik mahnılar yəni olur. Daha çox ürəyincə hansı mahnılardır, dinamik mahnılar ritmik? Həzin, çünki özüm romantik insanım, xərçəngdirci və istər-istəməz mənim ruhuma. Hətta mən zalda məşq edəndə mən həzin mahnılara qulaq asıram. Cəmat o rock stilində, nə bilim, belə klubunu versiyordu. Mən həzin mahnıları, mənə deyirlər ki, nə bu? Yəni, şərt o deyil ki, həzin mahnıları sevəndə, lirikanı sevəndə, lirikaya meyilli olanda şərt o deyil ki, ay, həyatında nəyəsə düzgə etməsin, həyatında ay, həsrət çəkəsən. Yox, insanın ruhu, onu ruhundan irəli gəlir. Aydındır. Doktor, elə biraz öncə söhbətimiz var idi ki, ağızdan gələn ih və onu biz mədə ilə əlaqələndiririk. Amma siz bir çox burada səbəblərini açıqladınız və istəyərdim ki, bu mövzunu da davam etdirək. Biz mövzudan danışanda danışdıq ki, qaldıq ki, qida borusunda olan məhz göbələ zamanı bu baş verə bilir və xüsusən də əsnə qalsa vaxtında bilinməyəndə çox var görsünüz ki, problemlər yaşanır və əsas bir neçə həftə öncə bir xəstəmiz də maraqlı gəlmişdi. Xanımın birdən-birə şikayəti nə idi? Durduğu yerdə ağzına qoxu ilə bərabər həmçində başladı şikayətlənmək ki, yəni yediyim yeməyə uda bilmirəm, gedir belə yaralıya-yaralıya. Biz nədənsə fikirləşdik ki, bəlkə də hətta xərçəngə belə yönümlü fikirləşdik, ona görə ki, artıq yiyə bilmirəm, arıqlanmışam və s. Və biz baxanda gördük ki, elə bir ağız boşluğunun, dilin kötüyündən düz mədənin girişinə gedir. Mədən özündə tutalım, yəni göbələn olması mümkün deyil ona görə ki, orada turş mühit olduğuna görədir. Və biz gördük ki, düz mədənin girişinə qədər, yəni ki, bütöv divarlar, yəni ki, ağaq baxdıda bildiyiniz qar kimi, yəni ki, tutub hamısın. Və bu mənə təcrübləndirdi. Əslində qalsa biz elə bir xəstəni görəndə həmən düşünürük ki, yəni burada hansısa bir ağır virus infeksiyon xəstəliyi ola bilər, yəni AIDS, yəni bildiyiniz SPID xəstəliyi və digər xəstəliklər düşünərik. Və anamnez toplayanda, yəni ki, soruşanda dedim ki, xanım, siz hansısa bir xəstəlik olub sizdə və yaxud da son vaxtlar nəyəsə qeyri-adi eləmişsiniz. Deyir, həmən deyir, oynaqlara görə mənə dərman yazmışlar və mən gündə 3 cür dərman içirdim və hər o 3 cür dərmanı gündə 3 dəfə içirdim və hər dəfə onu içəndə mən onu südlə içirdim ki, mədəmə zərərli olmasın. Və bu xanım uzun müddət ki, bu südlə bu dərmanı qəbul etdiyinə görə artıq o bildiyiniz, yəni o ginekologiyada maloşinsa deyilir, yəni ki, həmin eyni bir mənzərəni biz qida borusunda gördük və
təbii olaraq ki, həmən müalicəyə başladıq. Həmən bütöv, yəni süd qatıq məhsullarını kəsdik. Və bir ayın sonunda baxanda artıq qida borusu tam təmizlənmişdi. Əslində qalsa, əgər səbəb olmasaydı, daha çətin olardı bizə. Və ondan başqa öd kisəsi götürülən insanlarda və yaxud da öd daşıq xəstəliyi olan insanlarda görürsünüz ki, refli olur, yəni ki, öd tökülür 12 barmaqda mədiyə və ağızda acılıqla bərabər həm də iyi verir. Və onun iyisi də xüsusi bir iyi olur və həmin zaman dilin üstündə biz sağ, yəni ki, artıq ağ rəngdə yox, sarımtılla bərabər görürük. Bəzən o sarımtıl da məhz olur o insanlarda, hansılarda ki, məhz tütündən istifadə edəndə də, yəni ki, görürsünüz ki, o zaman olur və təbii olaraq ki, həmin zamanda biz. Və bir də əsas qida borusunun alt klapanı var, siz hamı bildiyi kimi, mədəyə giriş bağlıdır o klapandan və o işləyir, yəni ki, bağlı klapan prinsipində işləyir. Yəni, üstdən aşağı bıraxır, altdan yuxarı bıraxmamalıdır. Diş ətindən gələn o üfüniyyət iyisi o qədər pis olur ki, hətta maskanı geyinəndə onu qarşılayır. Yəni, o yedə bilmirdi. Yəni, və ən təəssüflü odur ki, xəstə onu hiss eləmir özün. Çox var. Bəli. Anladım. Və gülüm, biraz öncə ilə kollektivdən danışdın, yəni çalışdığın kristal qrupundan danışarkən dedin ki, biraz rahat idi ki, orada bilmirdi bu show biznesin çətinliyinə əmin deyək. Amma indi artıq görürük və bunun əziyyətini çəkirik, necə deyərlər. Yaxşı, bəs qrupda işləməyin daha sonra nə faydası var idi sizə bundan əlavə? Qrupda pürtələşdim, bərkidim. Mən ümumiyyətlə xarakterə çox kövrək, həssas insanam, hədsiz həssas insanam. Romantikdir, ona görə bayaq dediniz, romantikçini insanam. Ona görə də bəlkə bundan yer gəlir ki, həm də sentimentalsız. Çox, olduqca və bu istər istəməz məni də hətta təzə-təzə mən ağlayırdım hər bir kəlməyə, müəyyən bir kəlməyə, kim belə çəpəki baxır, nəyəsə, sırazı ağlayırdım, həmən ağlayırdım. Artıq Mədinə xanım məni bərk etdi o qrupda, mən bərk idim, həqiqətən də bərk idim. Yəni, o özəllikləri var ki, qrupda insan pürtələşir, hər tərəfli pürtələşir. İstər publika ilə, istər cəmiyyətlə kontakta keçmək, yəni bir çox nüanslar var ki, onlar haqdan bərkidir. Qrup daxili intriqlar olur mu? Olub, əlbəttə ki, olub. Bu qeyri mümkündür. Təbii, yəni həzm edə bilməyənlər, nə bilim, valla, olub. Olub, amma ən əsası o balansı qorumağı bacarmışsınız. Və ya Mədinə xanım bəlkə də daha çox orada üstünlüyü olub ki, o balansı qurulsun. Onu valla Mədinə xanımdan da soruşsanız, onun ən sevimli, belə deyə də, solisti mən idim. Elə indi də mənəm ki... Ən parlaq dövrdə, mən sizə deyim ki, qrupun ən parlaq dövrü elə gülümün vaxtına düşmüşdün. Düzdür mü? Sizin ən belə də, yəni ki, siz olan vaxtı, ən belə sizin qrupunuzun ən aktiv fəaliyyət dövrüydü də, sonradan artıq dəyişdi. Mən başqa sual maraqlıdır ki, niyə məhz sizin qrupda tez-tez solistlər dəyişirdi? Səbəb nə idi? Yəni, Mədinə xanım, çox mən də şəxsən tanıyıram onu, yəni ki, biz dost münasibətlərimiz var, buradan salamlayıram. Belə baxanda düzdür, o belə bir az çox ciddi xanım idi. Amma hətta bir dəfə elə sizin kanalda bir verilişdə dedi ki, yəni görsən, qızlarla işləmək çətindir, bir ərə gedir, bir fon olur və s. Ən birinci səbəb elə o idi. Yox, amma mən sizə deyim ki, yox, bunların qruplarında, yəni ki, öz bildiyimə görə, yəni orada hətta çox cavan xanımlar vardı, hansı heç ərə də getməmişdir. Amma qrupdan ayrılırlar. Ərə getmirdi, sevdiyi bir olan var ki, o da icazı vermir defrə çıxmağa. Bu qədər bəsit cavab. Yəni, mən çıxmağa bilirəm orada. Mən sənətimi sevən insanam, təbii ki, Aysel xanım kimi insanın gözəl ailəsi olsa, əgər sevib seçdiyim bir insan qarşıma çıxsa, təbii ki, sənəti də ataram. Təbii ki, insanın gözəl ailə. Bəli, gözəl ailə çox gözəl bir şeydir. Amma təbii ki, qarşı tərəf, həyat yoldaşı, ər sənin ona görə o etdiyin o jesti, dəyərləndirsin ömrün axırına qədər. Bəli, bəli.
Ama istemezdim dağılsın grup. Çünkü hatta deyirdim ki Kristal grubuydu. Ve ondan da önce En Brazis böyle bir grupu var idi. Onlar çok tanınırdılar. 2000'ci illerden gelir söhbət. Ve değiştirici terkip yine de özünü koruyurdular, saxlayırdılar. Yani o balansı koruyurdular ki yine de tanınırdılar. Çok çünkü aktif faaliyetteydi. Ama birdenbire hem En Brazis'in dağılması, hem de Kristal'ı hiç bilmirdim. Bu arada En Brazis'in de yaranmasında Mədinə Hanım'ın çok büyük bir... Yani En Brazis'i bir növ Mədinə Hanım yaratmıştı. Mədinə xanım yoxsa Namiq qardaş? Onlar zaten ailəydilər. Ama uşaqlar belə də. Onlar o vaxt ailə olanda yaranmışdı. Yəni Namiq qardaş kömək edirdi, nəysə. Adı elə gedirdi de deyəsən. Ama əslində yəni yalan demeyeceğim. Daxildə bilməm nə baş verdi. Yəni gördüyümüz iki qrup idi ki, bir-birinlə belə deyildi, göbdəsə-bəsə gedirdilər. Ama təbii ki, bildiğim kadar En Brazis birinci yarandığı için həmişə öndə olurdu. Ama Kristal da həmişə maraqlı idi ki, bir qrup oğlanlar idi, tək bir qrup tək qızlar idi. Həmişə belə maraqlı izləyirdim. Və birdən-birə hər ikisinin fəaliyyətinin dayandırılması məyus etdi məni, yalan edeyim. Çünki həm gənc adamlar seçirdilər, həm belə fəal, həm kreativ, maraqlı bir şov göstərdilər. Yalnız yəni burada ifa deyildi. Bəlkə də illər sonra yenidən nəsə edə bilərlər Mədinə xanım istər Namiq bəy. Amma yenə də yaşayaq, görərik. Bax belə, söhbətimizi davam etdirəcəm, amma hazırda bizim reklamlarımız gəlir ki, biz reklamlara ayrılırıq, daha sonra yenidən birlikdəyik.
niyetinde. Sevgi dolu. Sözlerine daha çok dikkat edirsiniz, yoksa sesinizin uygunluğu, yani bu mahnı? Sözler, ümumiyyətlə sesime düşmeyen mahnıları, yani ifa etmenin hiçbir mənası da yoktu. Sözler ve tabii ki müzikdə vəhdət təşkil etməli sözlerle. Yok, yani bu mahnı seçtiğinizin səbəbini bilmek istedim. Çok güzel. Sessiz bu mahnı düşüb diye tabii, bunu seçtiniz. Elbette ki. Yani bu mahnı vacib değil, başka mahnı da olsa oxuyarsınız. Yani sözler sizin için önemli değil. Önemli de elbette ki. Bir de mahnı belə deyək də, sümüme işleyip de. Tabii ki sözler, musiqi, yani bir-birlerini tanımlamalı. Yaxşı, onu belə bir sual veririm. Adətən bir neçə belə deyək də, çox demeyeyim, bir neçə tanımış müğənnilərimiz var ki, bir müddət olur ki, oxuduğum mahnıları konkret bir insana həsr edirlər. Hər dəfə hansı bir mahnılarda, hansı bir sözlər atırlar. Bu demək deyil ki, burada hazırdakı bu mahnı, səsləndirici mahnı kiminəsə həsr etmişsiniz? Yox. Yox. Yox, təbii ki, amma sevsəm bir insana həsr edirəm. Bütün sevgi dolu, bütün yəni, o birləşməyə aid mahnıları təbii ki. Aydındır. Aysel bəs sizdə necə? Oxuduğunuz mahnıları kimsə həsr edirsiniz? Məsələn bax qızınıza qızınız olub yoxsa oğlunuz? Bəli. Aa, elə bilə dedim qızınız görürsüz. Hə, qızınıza həsr etdiyiniz bir mahnınız var mı? Yoxsa hələ yox? Hələ ki yox. Və düşünmürsünüzmü bir ona bir həsr edin bir mahnı? Özdəki çoxdan gözlədiyiniz bir övlad. Düşündürəm, deyirəm ki, Həvva, birdən oturuq evdə, deyirəm ki, Həvva, mama sənin adına. Deyir, mənim adım Dini addı, mama. İstəmirəm mən mənim adıma mahnı oxuyasan. Deyirəm ki, orada nə var ki? Ta da sən fəxr elə ki, sənin adın dinidir. Adı? Həvva. Həvva. Ne güzel adı. Güzel günümüz olsun. Adıyla büyüsün. Sağ ol bütün balalar. Neçə yaşındadır övladınız? 6 yaşı yoxdur. 5 yaş yarım. Ay maşallah. Hə, demək bu illər hələ məktəb prosesi var. Yoxsa gələn il gedəcək? Gələn il qoyam. Düz deyirsiniz. Əslində, niyə görə bu sual verdim? Çünki bir çox valideynlər tanıram ki, artıq 6-dan yox çalışırlar ki, 6-dan sonra olsun. Oğlan uşaq yani olsa bəlkə. Bəli, əsgərlik məsələsinə görə çalışırlar, tez geçsin məktəbə. Amma qızlarda 6-dan daha gec qoymaq yaxşıdır. Əslində düşünürəm ki, bizim öz dövrümüzdə həmişə biz 7 yaşından getmişik məktəbə. İndi hazırda belə Rusiyada 7 yaşındandır. Avropada bir çox yerlərdə 7 yaşındandır. Deməli, bunun haradasa bunun xeyri vardır uşağa. Ona görə də nə qədər biraz gec getsin, hə, oğlan uşağına görə razıyam sizinlə ki, biraz... Bir de bu sektoruna qoyacağım deyə, ona görə deyim, dili sərras bilsin. Hı-hı. Yaxşı bilsin ki, birinci sinifdə də uşaqlara bir cür baxmasın. Uşaq da biraz çox, necə deyərlər, sadə uşaqdır, səmimi uşaqdır. Hı-hı. Ona görə istəmirəm ki, yoldaşların yanı, bağçaya gedir. Özü də çox maraqlıdır ki, əvvəl biz gedib birinci sinifdən başlayırdıq öyrənməyə nəyisə. Amma bugünkü gündə yəni uşaqlarımız artıq birinci sinifə gedəndə həm oxumağı, həm yazmağı, hər şeyi, hesabı, onu da bilirlər. Çünki artıq məktəbə qədər hazırlıq var ki, orada öyrənirlər bunu. Şəxsən mən bunun əleyhinəyəm, çünki görürüm uşaqlar çox yorulurlar. Yüklənirlər. Bəli, amma bir şey də var. Mən bir bloger izləyirəm Cənubi Koreyadan. Orada hətta deyərdim ki, 4 yaşında belə uşaqlar başlayırlar bu məktəbə qədər prosesi. 3 yaşından. Buna normal baxırlar. Həvvanın getdiyi bağçada 3 yaşından qoyublar məktəb hazırlığı. Hə, yəni belə bir şey sistemdə var. Yəqin ki, haradasa uşaqların beynini də tərpədilənir, amma yenə də düşünürəm ki, uşaqlar öz uşaqlığını keçirməlidir. Çox da yormamalıdırlar uşaqları. Bəli, və söhbətimiz o yerdə qaldı ki, ona mahnı elə həsr eləməmsiniz. Amma düşünürsünüz yəqin ki. Yaş hansı bəstəkarlarla çalışırsınız? Arif Səlimovla çalışıram. Bəstəkar Eldar Göçəli ilə çalışırdım. Hal-hazırda Arif Səlimovdur. Hal-hazırda odur. Sizin redaktor Zemfirə Əşqızı buradan salamlayıram. Əvvəllər şairi olaraq Zemfirə xanımla çalışırdım, o qızı Leyla xanımla. Bəli, bəli. Allah canlarını sağ eləsin, ömürləri uzun olsun. Amin. Hələ ki, yenidən başlamışam da, inşallah bir şeylər fikirləşəcəm. İnşallah. Doktor, mədə xəstəliklərində kartof sokunun faydasını eşitmişik. Və bu şirədən hər xəstə istifadə edə bilərmi? Sizcə siz içərdiniz onu. İraq olsun, Allah mənə lazım eləməsin. Əgər bilsəm ki, mənim dərmanım odursa, əlbəttə içərəm. Amma söhbət odur ki, çoxsa işidir və götürür, baxmırlar. Yəni, kartof şirəsini içinə. Məsələn qalsa, kartof şirəsini 35 yaşa qədər içmək olar. 35 yaşdan sonra içməyə məsləhət deyil. Söhbət nədən gedir? Yəni ki, bəli, bəzən deyirlər ki, xoraların sağalmasında və digər. Ümumiyyətlə, kartof sokun, yəni acqarına səhər-səhər
stəkanın üçdə bir hissəsindən istifadə eləmək olar. Amma söhbət nədən gedir? Yəni ki, həmin o sok, yəni mədə hüceyrələrinin reparasiyasında, yəni ki, tez birləşməsinə biraz stimul xarakter daşıyır. Və siz də özünüz də yəqin bilirsiniz ki, hərçəng xəstəliyi nə deməkdir? Yəni ki, hansısa normal həmin orqanın hüceyrəsinin anormal olması da, yəni ki, displaziya uğraması, yəni dəyişməsi və onun üzərindən xərçəng yaranmasıdır. Yəni xərçəngi sadə dilindən belə başa salmaq olar ki, yəni bu formada yaranır. Və götürək belə bir misal çəkimdə. Əgər siz harasa tələsirsinizsə, siz qaça-qaça gedirsiniz və kimsə arxadan gəlib sizi itəlir ki, biraz da tez sizi, güya ki, sizə kömək eləmək istəyir ki, arxadan atar. İndi o həmin kartof soku da, yəni ki, həmin xoranın sağalmasını güya ki, bizə biraz təkan verir də. Və həmin təkan verən zaman, sizə təkan verən zaman siz yıxıla da bilərsiniz, düzdürmü? Və yaxud da gedə də bilərsiniz. Burada da həmin şeydir, yəni hüceyrənin əmələ gəlməsi ola bilər ki, elə bir təkan versin ki, normal hüceyrə əmələ gəlməsin və anormal hüceyrə belə götürəkdir. Yəni ki, əmələ gəlsin və neynəsin və yaxud da orada varsa həmin hüceyrə və yara sağlanda, yəni xora sağlanda görürsünüz ki, o həmin çapıq yaranır və həmin çapıq, ümumiyyətlə çapıq qan dövranı orada işləmir. Yəni ki, çapıq onun üçün də çapıqdır ki, orada qan dövranı yoxdur. Amma hərçənd xəstəliklərində tərsinə, yəni ki, qan dövranı özünə çəkir, yəni ki, damarlar əmələ gətirir və s. Ona görə də yəni ki, kartof suyunu içmək çox ehtiyatla olmalıdır. Yəni, cavan yaşlarında bir problem yoxdur, onu eləmək olar və digərlər olar. Amma əsas məsələ nədir ki, qoy insanlar yanlış fikirləşməsinlər ki, kartof soku, tək kartof soku ilə sağalmaq olar. Düzdür, indi bunu eşidənlər bəzə deyəcəklər ki, mən kartof suyunu içdim, sağaldım və s. Ağrının getməsi və yaxud da qıcqırmanın getməsi və yaxud da köpün getməsi sağalmaq demək deyil. Tibdə iki sağalma var. Var kliniki sağalma, yəni ki, kliniki nə deməkdir ki? Yəni, şikayətlərinin yox olması və bir də var endoskopik xoranın sağalması. Yəni, söhbət nədən gedir? Söhbət gedir, biz xortumu salıb baxdıq, gördük, analizlər götürdük, bir ay müalicə elədik. Xəstə gəlib, üç gündən sonra sizə deyəcək ki, mənim ağrım da keçib, qıcqırmam da keçib, köpüm də keçib və s. Amma o demək deyil ki, o sağalıb. Endoskopik dövr var, yəni ki, bir ay ərzində xora normalda, yəni ki, başqa bir xora deyilsə, o sağalmalıdır. Və o dövrü biz gözləməliyik. Yəni, nə ondan qabaq, nə ondan sonra baxmalıdır. Və 10% var, bəli, elə xoralar hansıda ki, sağalmalılar. Və onda başlayırlar, demək ki, mən bəlkə kartof suyu içim, bəlkə aloe suyunu içim və digər və s. Normalda elə deyil, əgər bir aya xora sağalmırsa, biz xoranın ətrafından tikə götürməliyik və yoxlamalıyıq onun tərkibini, baxmalıyıq görə. Mən öz praktikamdan hətta sizə deyə bilərəm ki, mənə müraciət eləmişdi bir xanım, elə Aysel xanım bəyək mövzu deyirdi. Xanım 16 il çalışırdı ki, hamilə qalsın və hətta öz dayısı oğluna getmişdi. Və bu 16 il ərzində bu insanı o qədər qarmon yedizdirmişdilər ki, artıq həm artıq çəki, həm cürbəcür problemlər yaratmışdı və yenə də alınmamışdı. Və bir gün bu artıq sonradan bu dayı qızı bir boğulu ayrıldılar və üstünə bir 6 ay keçmişdi. Bunun mədəsində ağrılar başladı və bu gəldi. Və inanırım sizə ki, xırda bir xoraydı, çox böyük bir xırda xoraydı. Amma bu xoranın tipik yerləşməməsi də, yəni adi xoraların hamısı mədənin alt hissəsində yerləşir, antral hissə var, hardan ki çıxış hissədə yer. Bu yerləşmiş yuxarı hissədə və bu mənim xoşuma gəlmədi. Və tibdə belə bir qanun var. Nəyəsə xoşuma gəlmirsə, oradan tikə götür. Tikə götür ki, sakit yatasın sabah evdə. Və mən də oradan tikə götürdüm və xanıma da dedim ki, mən sizi qorxutmaq istəmirəm, amma sizin xoranız mənim xoşuma gəlmədi. Dedi ki, axı doktor, o çox xırda bir xoradır. Yəni ki, siz fikirləşin ki, 7-8 mm bir xoraydır. Dedim ki, anam, yerləşməsi xoşuma gəlmir. Təbii olaraq ki, analiz gələndə cavab, yəni histoloji gələndə gəldi xərçəng. Və xanım inanmadı, düşünmədi və təəssüf ki, Türkiyə çarə və digər o siz dediniz kimi biri kartof suyu dedi, biri filan dedi və s. Getdi, gəldi, deyir ki, görsünüz doktor, mən başqa yerdə baxdırmışam, mənim xoram bağlanıb ağzım. Bütün problem yoxdur, bağlanıb, gəlin biz də, mən baxım sizə.
Mən baxdım, gördüm ki, bəli, horan ağzı yığılıb, amma ətrafındakı ödəm qalıbdı. Və həmin yerdən bir də götürdüm tikəni, yolladıq, yenə də xərçəng gəldi. Və mən onun üçün danışıram ki, yəni insanlar bilsin ki, horanın bağlanması xəstəliyin sağalması demək deyil. Yəni ki, əgər orada xərçəngdirsə, o gələcək. Bizim hazırda reklamlarımız var, doktor. Biz reklamlara ayrılırıq. Çox sağ olun. Verişimizin əvvəlində gülüm, həyat gözəldir deyərək bizə deyirdi.
İndi elbette ki Aysel devam ettir bizim verişimizi. Dünya gözeldi deyir. Necə də gözəl sözlər var mahnıların. Arifə təşəkkür. Adam yaşamaq istəyir lab. Arifə təşəkkür edirəm Səlimova. Söz musiqi ona aiddir. Bəli, dediyim kimi ekskluziv olaraq sizin verişi oxudum. İlk dəfə indi burada səsləndi. Ay nə gözəl. Təbrik edirəm onda. Çox sağ ol. Uğurlu olsun, xeyirli olsun. Çox sağ ol. Hal-hazırda klipi çəkilir. İnşallah bir həftəyə hazırdır. Bir həftəyə hazır olacaq klip. İnşallah. Amma ki, ümumiyyətlə sizə deyim ki, bax klip mövzusundan düşdü söhbət. Hələ də çox aktual deyil son zamanlar fikir verirəm kliplər. Çünki sosial şəbəkələrdə biraz elə nəsə bir şey çəkirlər, bir epizodda belə deyək, yerləşdirirlər öz səhifələrdə və kifayətlənirlər. Amma yalan nədir, mən klip sözü eşitəndə çox sevinirəm. Çünki düşünürəm ki, mahnının elə gözəliyi də o kliplə bəli, davam etdirməkdir ki, yaddaşlarda qalsın, yenə də danışılsın mı deyim. Bəli, bəli. Birinci oxuduğu mahnı da Arif Səlmova aid idi. Onun da klipi hazırdır. İnşallah təqdimatı olacaq. Siz elə bil ki, gəlmisiniz sənətə. Özür ki, belə yaxşı gəlmisiniz. Daha, hər şey mahnı yazdır, skript çəkdiniz. Yəni, çox aktiv qalsınız bu arada. Şükür Allaha. Nə bilim, işləyək də görən nə olur. İnşallah, yaxşı fikirləşək, yaxşı olsun. İnşallah, yaxşı olar. Gülüm, bildiyim qədər sən də bir klipin çıxıb axı. Yeni, yox? Hazır olacaq artıq. Bəli, klipi çəkdik. Aha. İndi işləmlər gedir və rənglənmə Türkiyəyə göndəriləcək. Haradasa bir 10 günə artıq təhvil alacağım və bütün platformalarda nə olacaq. Gözəl. Çünki reklam arası bizim doktorumuz deyəndə ki, klipi var, klipdən aşağı. Dedim, ay doktor, siz haradan bilirsiniz? Siz nə yaxşı məndən yaxşı məlumatlısınız? Dedim, mənim pasiyentim olub. Demək, doktorun da siz tanırsınız əvvəldən bir-birinizi. Doktor artıq mənim doğmamdır. Nə deyə bilərsiniz doktor haqqında? Yaxşı. O, çox pozitiv insandı. Çox pozitiv insandı. Bircə mənlə yola getirir bu doktoru. Mən məsələm gedəndə, doktorun qəbuluna gedəndə, yəni icazə verməz yalan danışım. Gedirəm, hətta otururam, danışırıq. Hətta başqa xəstələr, pasiyentlər də gəlir, yola salır, biz hələ də danışırıq. Çünki o qədər xoş aura gəlir, o qədər xoşdur, mən dinləyirəm onu çox. Yəni, artıq insanın belə deyilə, beyni qıdalanır. Bu da ondan irəli gəlir ki, gülüm özü əslində qalsa, məndən də qat-qat pozitiv insandır. Və hətta öz-öz görürsünüz ki, hər bir mahnısı bir yəni ki, səhnədir. Həmişə yəni ki, gülüm o bir verişlərdə də bir yerdə olanda, yəni ki, oradan da yəni həmişə bu insanda ancaq pozitiv hisslər görünür və özü də qeyd elədi kimi çox kövrək bir insandır, yəni ki, hər bir şey dəyir toxunur. Hətta bir də mənə yazdı ki, reseptini ona vaxtında göndərim. Burada barışdıq həkimə. Mən yəni ki, əməliyyat dedim, biraz yubatdım, gördüm ki, məndən biraz inciyir. Sonra da unutdum, onu da deyində, hə? Yox, unutmadım. Ha, göndərdiniz. Amma yenə də xətrinizə dəydi. Yəni ki, o qədər həssas bir insandır. Xanımların kaprizləri, ay doktor. Yəni, bundan da alışmalısınız. Yox, kapriz deyil. Sadəcə, mən bir insana hədsiz dəyər verirəmsə, eyni şeydə qarşılığını çünki mən hər insana dəyər vermədim. İnsan hər insana dəyər verməz. Siz həyatda əslinə qalsa, indi bu mövzu maraqlı mövzu da əslinə qalsa, hər şey bir nisbidir də. Yəni, gəlin belə deyək də, tutalım, bax, siz oturmuşsunuz, gözlüyüsünüz məni də fərz edək ki, mən verişə gəlmərəm, mən də gecikirəm. Siz haradasa fikirləşir, buna bax da, insan saymır, vaxtında gəlmir və s. Bir 15 dəqiqə geciksiniz, normal baxarım, çünki indiki tıxacları nəzərə alaraq. Yox, tıxacı qoyuram qıraq, hətta bir saat belə geciksəm də. Və mən gəlib siz mənə deyəndə ki, niyə belə gecikirsəm, mən sizə deyirəm ki, orada bir insanın həyatı ilə biz xilas edirik həmin zaman. Görürsünüz, sizin artıq o fikirləriniz tam dəyişirdi ki, yəni ki, mən sizə saygısızlıq yetirmədim, mən sadəcə... Əslində, doğrudan da səbəb var idi geçirməyə. Bəli, səbəb var. Bilirsiniz, hər şey nisbidir. Mən ona görə həmişə deyirəm ki, insanlar gərək həmişə iki tərəfi dinləsin. Əgər özü iki nəfərin nəyinsə edir və yaxud da iki nəfərin arasında hansısa bir incilik varsa, həmişə gərək çalışsın o insanı dinləyə bilsin. Bizim əsas problemlərimiz həmişə nədədir? İnsan öz istədiyi insanı və yaxud da ona sayğına yanaşdığı insandan inciyir və istəmir həmin zaman, yəni ki, o soymur, istəmir o zaman həmin adamı dinləsin.
istemir ve fikirleşir ki hiçbir sebep yoktu. Yani ki bu hayatta ancak ben idim ki hemen zaman sen gerek o saygını bana gösterir. Evet, başka hiç kimse göster. Yani doğrudan da insanlar öz istediği insanlardan bunu istiyorlar da. Ama sonradan artık sakinleşende birbirinden dinleyende başa düşende ki doğrudan da yani ki ciddi bir sebepler var idi. Onu da tabii olarak bak görsün siz deyiz ki tamamen yola gidirim sizden gitmem. Aslında kalsa ben birinci sefer ben kimse deyik ki ben kimse gitmem. Hatta yani ben kimi çok istedim. Hatta onlarla ben daha da yakışı yola da gidirim vesaire ama yani söhbet neden gelir? Yani insanlar gerek birbirinden duyabilsinler. Duyabilirlerse beledir. Yani ben her hastamı tutalım, çalışırım. Yarım saatten 45 dakika, 1 saat bəzən vaxt sərsəlim. Bugün mənim yanıma bir xəstə gəlib tutalım. Deyir ki, mənim qarın boşluğumun alt hissəsi ağrıyır da. Mən deyir ki, mənim bağırsağımdır da. Mən deyirəm, anam, bağırsağın sən necə işləyir? Deyir, normal işləyir, hər şey qayıdır. Deyirəm, mən deyir ki, yox, mənim müayinəyə sal, məni filan doktor göndər. Deyirəm ki, anam, sənin yoxdur bağırsağında narahatçılıqda. Yəni ki, sən normal gedirsən və s. Sənin bu bağlıdır ginekoloji, yəni ki, qadın xəstələrinə bağlıdır. Yox dirəşir mənimlə ki, deyirəm ki, istəmirəm, heyfim gəlir sən axı, indi pul xərcləyəcəksən bunu, etmə bunu. Və mən inandırım sən ki, belə baxanda, yəni ki, mənə aid olmayan bir xəstələrin, mən 45 dəqiqə axırı ki, gətdim ona ki, ged ondan sonra sən tomografi elə ki, tam tapasan, görəsən ki, nə məsələdir. Yəni ki, o sənə daha çox fayda verər, yəni ki, həmin bu müayənə daha çox fayda verər sənə. Qıraqdan mənə baxıb dedi ki, doktor nəyə lazım idi? Gəlmişdi, baxardım, bağırsan, deyərdim, heç nə yoxdur. Pulu alıb yola salardım. Deyirəm, yox, elə deyil. Yəni ki, insanı gərək çalışır. Bu insan 25 gündə əziyyət çəkir. Yəni ki, ağrı kəsicilərin üstündə oturub. Və bugün gəlib imdadı məndən almaq istəyir. Amma mən o imdadı ona verə bilməm, ona görə ki, mənlik bağlı deyil. Gizli xəstəliklər var başı üçün. Yəni ki, hətta analizi yüksək, leykositlər yüksək çıxır. Yəni orada sən fikirləşə bilərsən ki, hətta peritonitə qədər, yəni ginekoloji peritonitə qədər. Necə mən o xəstəni baxa buraxlayım, deyim ki, yox, sən belə. Bəli, bağırsaqda xırda bir şeylər ola bilər. Biz ona görə nə etmək lazım? Mən dinlədim və istədim ki, o məni dinləsin ki, başa saldım, axıra qədər ki, getsin. Dedim, get tomografiya elə, bəlli olacaq ki, var burada problem, yoxsa yoxdur. Təəssüf ki, hər kəs onu etmir. Anladım, amma qayıdaq yenə də əsas məsələyə. Əsas odur, barışdınız doktoruna. Barışdım, burada. Bəli, barışdım. Son qoydunuz bu söhbətlərə. İstərdim bir şey vurğulayım, nəyin üzərindən elə siz dediniz ki, doktorla, doktor hər şeydən xəbərdardır. Klip, mahnı. Bəli. Yeni bir mahnım var, onu ifa etmədim, çünki klip hələ hazır deyil, verilməyib platformalara. Fəridağa sözlər musiqisi Fəridağaya aid. Klipi də Nail Naiboğlu çəkir. Yəni düşünürəm ki, qeyri-adi bir həm sözlər, həm musiqi, eləcə də klip. Yəni 5 obraz var orada. İnşallah ki, ərsiyə gələr. 5 obraz siz olaraq inşallah. Başqa-başqa fərqli-fərqli maraqlı obrazlardır. Maraqlı obrazlardır. Maraqlı olmuşlar. Fərqli, bəli. Yaxşı, böyük bir səbirsizlik. Mən hətta gülümü tanımadım bir şəkillərin birində mən. Mənə görsək bunu tanımadım. Yəni, belə dəyişilib. Bəli. Sizin klipi kim çəkir, Asil? Yaqub. Yaqub. Siz də orada necədir? Biraz, heç olmasa biraz məlumat verin. Görürsünüz, gülümdən bir informasiyalı bildik ki, 5 fərqli obraz olacaq. Siz də orada nədir? Obrazlarda mı, yoxsa orada bir süjet linyası olur, süjet xətti olur? Lirikada, Səni Sevirəm mahnısında. Həm bir sujet var, yəni ki, birinci oxuduğum mahnı, yəni, özüməm, sevdiyim insan, yəni ki, bir qız, bir oğlan çəkmişəm də, özüm oxuyuram, belə onlar da çəkmişəm. Ayrılmış bir... Yox. Birlikdə. Hə, birlikdə. Ay, nə gözəl, hə. Yoxsa həmişə ayrılırlar. O birisi mahnımda... Belə. Yenə də sevgi. Yenə də sevgi. Tək ki, həmişə həyatınızda sevgi mövzusu önəmli olsun, əsaslı olsun. Və bax, maraqlıdır ki, doktor danışır, vaxtında müayinə getmək lazımdır, bunu hər zaman bilirik. Və elə xanımlarımız burada əyləşərkən onlardan da öyrənmək istəyərdim ki, vaxtında müayinə gedirsinizmi? Müəyyən, yəni, kimə, Asil xanıma müraciət edirsiniz? İkinci də, iki xanımlar dedim. Hə, buyurun, siz deyirsiniz, Asil xanım da fikir verəcəyim. Düşünürəm ki, bir ildən bir gənəldə bir check-up olmalıdır. Amma məndə elə bir orqanlar, elə bir nüanslar var ki, onu
ən belə, ən maksimal 6 aydan bir mən yoxlanıram. Söhbətimizi davam edəcək, deyəsən, yaxşı bir mövzuya toxunduq. Amma hazırda bizim reklamlarımız var ki, biz o reklamları izləyirik və qısa bir fasilədən sonra yenidən birlikdəyik. Bax, repertuarında belə mahnılar daha çox olmalıdır. Çünki səs imkanlarını göstərən bir mahnıdır. Çox sevirəm belə bir tipdə mahnılar ki, artıq o səs imkanları nə varsa onu göstərirsən tamaşaçıya və onlar səni bax bu tərəfdən tanıyırlar. Çox gözəl alınır. Tanısınlar, xoşlar. Həmişə deyirəm ki, imindən bu tərzdə gülüm
Məncə Azərbaycanda yeganələrdən tək-təkdir ki. Bax, birinci Azərbaycan manını oxudu. Yəni qulaq astım normaldır. Yəni oxudu, pis deyil. Yəni açıq deyəcəm. İkincisi rus mahnısı idi. Tanallıq yəni odur da, tanallıq odur. Ya da yəni sıradan bir mahnı idi, gözəl idi, sözlər də maraqlı idi, amma yəni oxudun. Rus mahnısı idi, bəli, xoşladığım mahnılardan biri idi, mən də qulaq asırdım vaxtı ki o mahnıya və onu da sevdim. Çünki orada onun nəqarətində biraz qalxırdın, o harada sonra hiss eləyirdi ki, bəli, səsi gözəldir. Amma bu mahnıda deyərdim ki, partlayış oldu ki, artıq səni bax belə tanıdım. Mənim hələ, yəni səsim mənim belə deyək də, batmış kimidir, yəni həm faringit, həm müəyyən bir, mən də qulluq eləmirəm. O müəyyən bir nüanslar var ki, onu qorumaq lazımdır, ehtiyat etmək lazımdır. Mən yəni nə gəldi, necə gəldi yeyirəm. Yəni, onu demək lazımdır ki, gündəlik, yəni ki, həm də gülüm gündəlik hər gün canlı oxuyur. Özü neçə saatlarla, yəni o da hər bir müğənimdə ziyan edir səsində. Və sərə, yəni o da, biz o barədə danışmışdım, mən bir şey deyirəm ki. Amma yəni, doktor, onu siz və mən bilmərim, bilirəm ki, sizdə hansısa bir müəyyən şeylər var ki, o səsi qısa bir zamanda yerini otuzdura bilirsiniz. Raspevkalar var, yəni gedirsə, məsələn, fonyatır. Raspevkadan da başqa nəsə nəfəs almaq belə bir məşqələri var bildiyim qədər. Onlar indi problem deyil, YouTube-u açırsan, Strelnikov. Yəni, problem deyil yazırsan. Ən əsas odur ki, yəni, qoruyasan. Bu səs telini ifaçı üçün qorumaq lazımdır ki, mən qorumuram. Səsim, yəni, belə deyək də, haradasa bir 5-10 il bundan öncəki səsimi işitsəydiniz, o tanalıqları, yüksəkləri, təmizlikləri işitsəydiniz, o tam başqadır. İndi səs xırıltılır, haçalaşır, faringit var. Yəni, müəyyən bir o emosional insanam, hədsiz emosional insanam və o təbii ki, o əsəb, stres, yəni yuxu rejiminin pozğunluğu, yəni bütün bunlar səs telinə təsir edir. Yaxşı, səsi qorumaq lazımdır. Ayşə, siz necə, səsinizi qoruyursunuz, yoxsa siz də? Amma nə yaxşı ki, onda səsiniz qalır. Çünki bildiyim qədər müğənnilər daha çox çalışırlar səslərini qorusunlar, amma hər dəfə mən də misal çəkərək deyirəm, məsələn, dahi tanımış belə deyək, Müslüm Ağamayev həmişə belə zərərli şeylərdən istifadə etdiyimiz siqareti çəkib, amma səsi həmişə gözəl idi. Və bəzən o Allahın bəlkə də bir hədiyəsidir ki, yəni qorumasan belə o səs sənə Allahdan verilib qalır. Ancaq mən soyuq, üzr istəyirəm, sözünüzü kəsdim. Soyuq içkilər sevməyə xoşlayıram. Soklardır, sulardır, dondurmalardır, bəli. Ancaq belə qorumuram. Yoxsa başqa şey şükür Allah, hər şey yerindədir. Bir nüansı da mən söyləyim ki, o səs, belə deyək də, zildən oxumaq zadı. Yəni, o hər bir mahnıda, hər bir ifaya gedən bir şey deyil. Məsələn, bir-iki ifaçılar var ki, valla, zildən adi, normal bir mahnıdır. Onu normal bir tanalıqda oxusan, o qədər qəlbə qulağa gözəl gələr. Durub belə qışqırırlar ki, ay Allah... Üzbəyüz gəlməmişəm sadəcə, Allah haqqı, üzbəyüz gəlsəm deyəcəm, qardaş, sən niyə belə qışqırırsan, sən niyə belə qışqıra-qışqıra oxuyursan axı? Hətta bir, neysə, o arada. Neysə, bacardıq da oxumaq lazımdır. Topuldum artıq. Asil, hansı ifaçıları daha çox bəyənirsən, yəni kimi dinləyirsən və kimlən qulaq asıb onlardan bəhrələnirsən? Mən uşaqlıqda Şövkət Ələkbəri sevmişəm. Deyirlər ki, birdən həddən söz düşəndə deyirlər ki, Toşsun Şövkət Ələkbərova oxşuyorsan, torpaq sayı yaşıyorsan. Doktor hətta dedi. Oturanda dedim ki, gülüm fikir ver, deyirəm ki, Aysel necə Şövkət Ələkbərova oxşuyur. Dedi ki, hə, elədir. Həm də siz Müslüm Maqamayevi çəkdiniz adını da. Əslində qalsa, Müslüm Maqamayevin səsinin elə qalmasının yox. Hətta söhbət ondan getmir. 12 faktor var. Birincisi, Müslüm Maqamayev, yəni indi Aysel də onu deyər, gülüm də deyər. Yəni ki, o gün ərzində 5 dəfə konsert verirdi cürbəcür şəhərlərdə, amma bir şey vardı ki, o zalda çıxış edirdi, yəni ki, onun akustikası və s. hamısı ona imkan verirdi və bir şey var ki, səs, əl, əzələ, idman və s. bunlar həmişə nəyə tələb edir? Əgər sən daimə eyni oxuysan, yəni ki, artıq bu səs ona öyrəşib. Üstəlik də ikinci faktor, əsas faktorlardan biri nədir ki, qidalanma. Yəni ki, Sovet dövründə olan qidalarla indi bəli, o gün mən baxıram, görəm market dolur da yeməklərlə də cürbə, nə istəyirsiniz var.
Ama keyfiyyət yoxdur da. Yəni o keyfiyyət yoxdur. Hər birinizə təşəkkürümü bildirirəm ki, gəldiniz, gözəl səsinizi eşitdik. Doktorumuzun gözəl, maraqlı əslində məsləhətləri var idi ki, ümidvaram ki, tamaşaçılarımız da bundan yararlanacaq. Doktor, bir daha təşəkkür edirəm sizə. Və yenidən görüşmək ümidilə. Çünki doktorumuz artıq tez-tez gəl bizim verilişimizə. Doktor, sizi gözləyirik və əlbəttə ki, əziz xanımlar, sizi də gözləyəcək. Vaxtınız olan kimi mütləq gəlin, yeniliklərlə, belə deyək, klipdən danışdınız. Yeni klipiniz hazır olan kimi sizi gözləyirik. Təşəkkür edirəm. Əlbəttə ki, əziz tamaşaçılarımız, sizə də təşəkkür edirəm ki, bu müddətdə oturduz bizimlə, elə birlikdə dinlədik, qonaqlarımızla söhbət olduq, onların mahnılarını da eşitmiş olduq. Təşəkkür edirəm və sizinlə bugünlük sağolaşıram, sağ olun, salamat qalın və verilişimizin sonunda Aysel xanım, sizin ifanızı dinləmək istəyərdim.